Axşamınız xeyir, yanvarın 9-una cinayət işində xəbər vaxtıdır. Bakının Xəzər rayonunda 1983-cü il təvəllüdlü Elşən münaqişə zəminində dostu Fəridə xəsarət yetirib. Hadisə Xəzər rayonunun Buzovna qəsəbəsi Koroğlu küçəsində baş verib. Elşad tanışı Fəridin onun arvadı ilə cinsi əlaqədə olması səbəbindən şəxsi münasibətlərin pozulması zəminində yaranmış münaqişə zamanı onun bədəninin müxtəlif nahiyələrinə qəsdən yumruq, təpiklə vurub. Fərid hadisə zamanı xəsarət alıb. Hadisəni törədən Elşadın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığı xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi baxılması üçün Sabunçu rayon məhkəməsinə göndərilib. Məhkəmə araşdırması zamanı təqsirləndirilən şəxslə zərər çəkmiş barışıb. Zərər çəkmiş isə təqsirləndirilən şəxslə barışmasını, ondan şikayətçi olmaması barədə məhkəməyə ərizə təqdim edib. Bu səbəbdən məhkəmə təqsirləndirilən şəxsin barəsində olan cinayət təqibinə xitam verib, o cinayət məsuliyyətindən azad edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Meşələrin İnkişafı Xidmətinin Meşə Fondunun İstifadə Şöbəsinin rüşvət almaqda təqsirləndirilən sabiq müdürü Sadiq Salmanov və həmin qurumun Meşələrin İnkişafı Xidmətinin Zaqatala Regional Meşə Təsərrüfatı Mərkəzinin sabiq direktoru Rəşad Mahmudovun cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Təqsirlənən şəxslər barəsində toplanan materiallar baxılması üçün Şəki Ağır Cinayətlər Məhkəməsinə göndərilib. İstintaq dövründə daha bir nəfər İlqar Davudov iş üzrə təqsirləndirilən şəxs qismində cəlb edilib. Cinayət işi hakim Xaliq Məmmədovun icraatına verilib. Qeyd edək ki, Sadiq Salmanovun qiymətli növdən olan meşə materiallarının qanunsuz hərrac yolu ilə vətəndaşa ayrılmasını təşkil edəcəyini vəd edərək öz xidməti otağında tələb etdiyi pul müqabilində 3000 manatın rüşvət qismində alınması əsaslı şübhələr müəyyən edilib. Habelə Sadiq Salmanovun Rəşad Mahmudovla əlbir olaraq növbəti dəfə eyni məqsədlə ona müraciət etmiş vətəndaşa rəsmi prosedurlardan kənar formada qiymətli ağac materiallarının verilməsi müqabilində hissə-hissə olmaqla ümumilikdə 3000 manat məbləğində pul vəsaitinin təkrarən rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Hər iki vəzifəli şəxs tələb etdikləri pulu vətəndaşdan alarkən cinayət başında yaxalanıb. Onların xidməti otaq və avtomobillərində aparılmış axtarışlarla iş üçün əhəmiyyət kəsb edən sübutlar aşkar edilərək götürülüb. Toplanmış ilkin sübutlar əsasında Sadiq Salmanova Cinayət Məcəlləsinin 311.3.1 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və 311.3.2 təkrar rüşvət alma maddələri ilə Rəşad Mahmudov isə həmin məcəllənin 311.3.1-ci maddəsi ilə ittiham elan edilib. Onların hər ikisi barəsində məhkəmənin qərarı ilə vəzifədən kənarlaşdırma və həbs qətimkan tədbirləri seçilib. Vəkillər Kollegiyasının bir sayılı hüquq məsləhətxanasının sabiq müdürü Sümbülə Əliyevanın barəsində olan cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədrliyi ilə baş tutan iclasda təqsirləndirilən Sümbülə Əliyeva iştirak etməyib. Məhkəmənin çağırışlarına gəlməyən Sümbülə Əliyeva haqqında qiyabi həbs qərarı çıxarılıb. O axtarışa verilib. Qeyd edək ki, təqsirləndirilən vəkil bir neçə ay öncə məhkəməyə göndərdiyi məktubda səhhətində problemlər olduğunu, bu yüzdən gələ bilmədiyini göstərib. İttihama görə Sümbülə Əliyeva hüquq məsləhətxanasının vəkillərinin gəlirlərindən sosial sığortaları və pensiya fonduna ödəməli olan məbləğləri dövlət büdcəsinə köçürməyib və mənimsəyib. Cinayət işi üzrə zərərinin 100 min manatdan çox olduğu bildirilir. İstintaq orqanı tərəfindən Sümbülə Əliyevanın barəsində Cinayət Məcəlləsinin 179.3.2 mənimsəmə külli miqdarda ziyan vurduqda maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə zərər çəkmiş qismində Dövlət Sosial Müdafiə Fondu İqtisadiyyat Nazirliyi yanında vergi xidməti Vəkillər Kollegiyasının rəyasət heyəti tanınıb.
Bir neçə gün əvvəl Bakı Metropolitinin 28 May stansiyasında xulqanlıq etmə əməli törətmiş 2 nəfər şəxs həbs edilib. Barələrində inzibati xətalar məcəlləsinin 510 və 535-ci xırda xulqanlıq və polisin qanun tələblərinə qəsdən tabi olmama maddələri ilə protokol tərtib edilən şəxslər Nəsimi rayon məhkəməsinə aparılıblar. Məhkəmənin qərarı ilə Masallı rayonun Türkoba kənd sakini 2002-ci il təvəllüdlü Azər Salahova 10, onun həmkəndlisi 2000-ci il təvəllüdlü Xanəli Məmmədova isə 15 sutka həbs cəzası verilib. Araşdırmalar zamanı məlum olub ki, dostlar, paytaxtın Yasama rayonu ərazisində restoranlardan birində yeyib içiblər. Sərxoş vəziyyətdə metronun 20 yanvar stansiyasına daxil olan hər iki şəxs digər dostları ilə bircə Həzi Aslanov metrosuna getmək istəyiblər. Lakin onlar qatarda sərxoş halda səs-küy salmağa, insanları narahat etməyə başlayıblar. Qatarda olan mülkü geyimli polis əməkdaşı onları 28 may stansiyasında qatardan düşürüb və bu zaman dava-dalaş baş verib. İmişli şəhər icra nümayəndəsinin mavini Elvin Heydaroğlu Babayev həbs edilib. Elvin Babayevə cinayət məcəlləsinin 178 dələduzluq maddəsi ilə ittiham elan edilib. Qeyd edək ki, Elvin Babayev Azərbaycan ordusunun general mayoru Münasib Babayevin qardaşı oğludur. Qusar rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində baş verən oğurluq hadisələrinə qarşı silsilə əməliyyat axtarış tədbirləri keçiriblər. Daxil olmuş müraciətlərlə əlaqədar polis əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisələrini törətməkdə şübhəli bilinən rayonun Avaran Qışlaq kənd sakini Emin Vəlixanov saxlanılıb. Araşdırmalar zamanı həmin şəxsin rayon ərazisində olan bağ masivlərindən bağçılıq təsərrüfatlarında istifadə edilən müxtəlif avadanlıqları oğurlaması müəyyən edilib. O, ümumilikdə zərər çəkmişlərə 4136 manatdan çox zərər vurub. Faktla bağlı Qusar rayon polis şöbəsində Emin Vəlixanovun barəsində cinayət işi başlanılıb. Polis əməkdaşları tərəfindən narkotik maddələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində intensiv mübarizə tədbirləri davam etdirilir. Narkotik tacirləri və mürəkkəb reylif şəraitdə və digər üsullardan istifadə edərək narkotiklərin qaçaqmalçılıq yolu ilə ölkə ərazisində keçirməyə cəhd edirlər. Baş narkotiklərlə mübarizə idarəsi tərəfindən Neftçala rayonunda keçirilən növbəti tədbir zamanı balıqçılıq fəaliyyəti adı altında narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən əvvəllər məhkum olunmuş rayon sakini 1979-cu il təvəllüdlü Rəşad Nağıyev saxlanılıb. Həmin şəxsin üzərindən və yaşadığı evdən ümumilikdə 29 kiloqram o cümlədən tərkibi psixodrib maddə ilə zənginləşdirilən 28 kiloqramdan artıq qurudulmuş marixuana və 1 kiloqrama yaxın tiryaş aşkar edilib. Nağıyev ölkəyə İran İslam Respublikasından qaçaqmalçılıq yolu ilə gətirilən narkotikləri Xəzər dənizinin Neftçala rayonu hissəsində qarşılayaraq Bakı şəhərində ayrı-ayrı şəxslərə çatdırıb. O, bunun pul qazanmaq məqsədi ilə etdiyini bildirib. Faktla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxs barəsində həbs qətimkan tədbiri seçilib, əməliyyat istintaq tədbirləri davam etdirilir. Ədliyyə Nazirliyi Penitensiyar Xidmətinin əməliyyat aparatının əməliyyat axtarış tədbirləri nəticəsində Bakı İstintaq Təcridxanasına narkotik və psixotrop maddələrin keçirilməsinin qarşısı alınıb. Həbs edilmiş şəxs Mehman Şöhrət oğlu Səmədova atası Şöhrət Bala Əskər oğlu Səmədov tərəfindən gətirilmiş sovqatdakı əncir mürəbbəsinin içərisində xüsusi üsulla gizlədilmiş büklərdə 0,710 qram heroin və 0,147 qram narkotik tərkibli həb aşkar olunub. Faktla bağlı araşdırmalar davam etdirilir. Şirvan şəhər polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri ilə şəhər ərazisində saxta
pulların dövriyyəsində şübhəli bilinən 2 nəfər saxlanılıb. Şöbə əməkdaşlarının daxil olan əməliyyat məlumatı əsasında keçirdikləri tədbirlər nəticəsində Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Pərvin Abdullayev Şirvan şəhəri ərazisində saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı 37 ədəd saxta 100 dollarlıq əskinaslar aşkar olunaraq götürülüb. Saxlanılan şəxs ifadəsində saxta əskinasları Bircə qazanc əldə etmək məqsədi ilə tanışı Elianur adlı şəxsdən əldə etdiyini bildirilib. Əməliyyat tədbirlərinin davamı olaraq Şirvan şəhər sakini Elianur Mirzəyev də müəyyən olaraq saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Saxlanılanların qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə polisə məlumat verə bilərlər. Şabran rayonunun Rəhimli kəndində intihar hadisəsi olub. 1967-ci il təvəllüdü Kərimov Vüqar özünə qəsd edib. Şabran rayon prokurorluğunda hadisə ilə bağlı araşdırma aparılır. Gəncə şəhərində də intihar hadisəsi qeydə alınıb. Hadisə bağbanlar ərazisində qeydə alınıb. Gəncə şəhər sakini 2007-ci il təvəllüdlü Qasımov yaşadığı evdə intihar edib. İntiharın səbəbləri məlum deyil. Ağdam rayonunda da intihar hadisəsi olub. Hadisə rayonun Ballar kəndində qeydə alınıb. Kənd sakini olan 2001-ci il təvəllüdlü Əliyeva İradə Siyavuş qızı özünü asaraq intihar edib. Əliyeva ailəli olub, 3 övladı var. İntiharın onun atası evində baş verdiyi bildirilir. Yasamal rayon polis idarəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri ilə Bakı şəhər sakini 1976-cı il təvəllüdlü Nazim Məmməd Qasımov saxlanılıb. Ondan 1 kiloqram 145 qrama yaxın marixuana və həmçin heroin aşkar olunub. Bundan başqa nəqliyyatda baş polis idarəsinin dəmir yol nəqliyyatında polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Bakı şəhər sakini Orxan Umudov Biləcəri dəmir yol istansiyası ərazisində saxlanılıb. Ondan 315 qram narkotik tərkibli həb və 436 qramdan artıq marixuana aşkar olunub.